Cahan yazır ki, maddi vəziyyət çətin olanda insanlar da agresivləşir. Bəli, düzdür. Hacı Rəcəb Həsənov, bu həbs Azərbaycan jurnalistikasına bir həqarət, bir baskı, bir üz qarasıdır. Maddi vəziyyət çətin olanda insanlar da agresivləşir. Nurcahan yazır. Düz deyirsiniz. Niyə? Bəzən insanlar əhvalı pis olur. Bilirsən ki, kasıbçılıqdandır. İnsanın sağlamlığı, immuniteti, immunitet onun maddi vəziyyətindən asılıdır. Əlbəttə, çox pul olmaq da pisdir, pul olmamaq da pisdir. İndi baxır, Allahla sənin aranda olan o nəfsə qalib gəlmək. Məsələn, mənə sual versəniz, deyərdim ki, heç vaxt pul haqqında fikirləşmirəm, düşünmürəm. O var dövlət ki, o milyonlar ki və həmişə də dua Allaha xahiş edirəm ki, ilahi, heç vaxt mənə nəinki milyard, milyonlar vermə. İstəmirəm, mən milyonlar istəmirəm. Ola bilər, çox insanlar görmüşük, pul insanın dəyişir, insanı dəyişir. Əgər Allah mənə verdiyi 5 manat pulu Allahın dediyi təyinat üzrə xərcləyirəmsə, Allah o pul haqqında fikirləşməsəm də hardansa onu göndərəcək. Kitabdan göndərəcək, yazıdan göndərəcək, reklamdan göndərəcək. Və nəyi demək istəyirəm dostlar? İnsan var, əhvalı pisdir, xəstədir. Çünki pulu yoxdur. Fikirləşir. Pulu yoxdur, nəyi fikirləşir? Birdən xəstələnərəm. Həkimə pul yox. Borc almağa kimdən borc alarsan? Qohumda yox, əqrabada yox. Bir dostum var, ona ağız açmaq istəyirəm, amma utanıram. Yəni, ondan borc istəmək özü bir xəstəlikdir. Bəzən o bıçağın altına gedib girə bilirsən, amma elə insanlar var ki, ondan borc istəyə bilmirsən. Əgər sənin imkanın, maddiyyatın yaxşı olarsa, xəstəlik gələr, amma gec gələr. Bəlkə də qorxudarsan xəstəliyi. Dünənləri, ana bala burada 80 min dollar pul lazımdır. Müraciət, heç vaxt mən buradan, dostlar, təsadüf insanlara müraciət edirəm. Təsadüf. Amma ürəyim yandı. Ana 20 il, 25 il böyütdüyü oğlu gedir, döyüşür, vuruşur, müharibədən salama çıxır, müharibədə xəstəlik tapır və bu günləri əriyir. Mən buradan müraciət etdim insanlara ki, ictimailəşdirin. Bir Allah bəndəsi çıxacaq. Vallahi bir Allah bəndəsi yox, minlərlə Azərbaycanda Allahını sevən, xalqını sevən milyonlar var. Siz bu milləti elə bilməyin. Ona görə də nə əsrlərdir bu milləti məhv etmək istəyirlər, bazarmırlar və onu bazarmayacaqlar da, boş şeylər damsın.